Dəyərli mədənin dəli soydaşlarım, Vilayət Eyvazovun arvadı ərəbə qoşulub qaçdığını artıq bütün Azərbaycan bilir, nəyirdəysə müxalif medyaların əksəriyyəti paylaşıbdır bunu. Dəyərli mədənlərim, həmin ərəb də dərd orasıdır ki, kralın qohumlarındandır. Hətta həmin ərəbin Azərbaycanda şirkətləri var, əsasən turizm şirkətləri var. Turizm şirkətləri. Və Autos şirkəti də məsələn, oteli də daha doğrusu həmən ərəbindir. Deməli, Azərbaycana gələndə, bahalı istirahət mərkəzlərində, amburanda Vilayət Eyvazovun arvadınla tanış olur. Vay anam vay. Tanış olur, yandı qızın dədəsi. Ərəblə tanış olur, sevgili olurlar. Və Ərəbistana, bundan sonra bir neçə il Ərəbistana gedir bu bəhanə ilə orada olar, cütləşirmişlər. Yəni, o Robinson Crusoe-dakı kimi dindin eləyirmişlər. Bunu Vilayət bilib, amansızdı Vilayət, girdarı yamandı Vilayətin. Vilayət Eyvazov xəbər tutubdu, birbaşa razvedkanı salıb dalınla, arvadı barədə necə sevişdiyi, əyləndiyi, çimərlik, ora, bura, hamısını Vilayət bilibdi. Vilayət arvadını evə salmışdı, qapalı şəraitə, ağzını bağlamışdı. Bunu siz bilirsiniz, demişəm bunu. Yeməyin zadı bir serjant təyin eləmişdi. Özdə arvadın qohumlarına yeməyin zadı verirdi. Qapısının açarı Vilayətdəydi. Neysə, qız tərəf gəlir, arvad tərəf gəlir, xahiş-mahiş edirlər. Arvad özü də deyir ki, bir də ona qoşulmayacam, belləməyəcəm, elləməyəcəm, sahib bir də xəyanət eləməyəcəm. Axşam da başımdan 3 quruşka su tökərəm, qüsullanaram. Daha sağa qeyrətli, mənlikli bir arvad olaram. Allah, Allah, Allah. Vilayət də buna inanmışdı. Axı, ataların bir misalı var. Uzunun ağlı topuğunda olar. Necə İlham Əliyev uzundursa, Vilayət Eyvazov da ondan uzundur. Hər ikisinin ağlı topuğundadır. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Mənim çəkimə görə boyum var. Narahat olmayın. 5 aşağı, 5 yuxarı. Bunu da açıb buraxıb, bir də işə gedib, nə poxuyub, nə qayırıb, Vilayət Eyvazovun arvadı sərhəddən Gürcüstandan qaçıb. Gürcüstandan qaçıb birbaşa. Ərəbin yanına. Vay, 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 vay. Keçin eynəndiyi yerdən qaçan kimi keçin eynəndiyi yerə. Bu da gedib qaçıb ora. Bax, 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 bax. Deməli, əzəm vətənlərim, Ərəbistanda da bilirsiniz belə bir qayda var ki, Ərəb krallarının qohumları kimi zorlasa, kimi öldürsə, onlara heç bir məhkəmə tutqu edə bilmir. Onlara ittiham qaldıra bilmirlər. Kralın nəslindən, qohumlarından olana. Elə Azərbaycanda deyilər, da da. Azərbaycanda deyilər. Nəsə, deyiləmədən, ona görə Vilayət Eyvazov arvadını oradan gətizdirə bilmir. Bilmir. Ona görə, deyiləmətənlərim, dəli soydaşlarım, deməli, Vilayət Eyvazov sızdıya-sızdıya, ağlaya-ağlaya gəlir İlham Əliyevə yaxınlaşır və deyir, İlham Əliyevə. Cənab Prezident, sizin Ərəb kralı ilə şəxsi münasibətləriniz, biznes münasibətləriniz çox gözəldir. Xahiş edirəm, bilirsiniz mənim durumumu, arvad şeyxdən qaçıbdır. Mənə kömək eləyin, kraldan kömək istəyin, yəni kraldan xahiş eləyin ki, məcburi mənim, o gəlmək istəmir, məcburi mənim həyat yoldaşımı yəni Ərəb əmirliyinə gətirsin, yəni kömək eləsin gətirməyə. Bunu edə bilərsinizmi siz, cənab prezident? Həmən vaxtda Mehriban Əliyevə İlhamın yanında olur. Vay, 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 Mehribanın qarnında, onsuz da plastikdir, qarnında dəri qaldı demirəm, qarnında plastik qalmadı gülməkdən. Deməli, Mehriban Əliyevə İlhamın yanında uğunub gedib ikisi də bir-birinə, belə bir-birinə dəyə-dəyə uğunublar. Bununla başlayıblar vilayətdən mırt tutmağa. Deyirlər ki, bədbəx oğlu bədbəx, deyirlər ki, sən o boyda vəzifə verdik. Sən general polkonik verdi. Sən haradan ara gətirdi. Hep bir arvadını saxlayanmırsan mı? Dələmədələrim. Deyib gülüblər. Bəlkə bir yarım saat mırt tutublar. Vilayət Eyvazovdan İlham Əliyev ve arvadı. Deyib arvadını yerli yediyemirsən misin? Neysə. Bu belə. Vilayət Eyvazovun əzəmətələrim. Arvadı başına bəla olubdu. Mən dedim ona ki, ay Vilayət Eyvazov. And olsun Allaha, Vilayət Eyvazov, sən öl deyirəm ha. Çıx mana, zəng elə, şəxsən. Şəxsən mənə zəng elə.
Üç güne sana elə yol deyəcəm ki, üç günə arvadın olacaq Azərbaycanda. Üç günə olacaq Azərbaycanda. Bak bunu mən sana deyirəm. And olsun Allaha. Üç gün ərzində sənin arvadını gətirəcəm Azərbaycana. Onun priyomunu mən bilirəm, ay kişi. Ha! Bedrosu var bunun, bunun parteri var, bunun klasiki bolnisi var. Mən arvadınla güləşəcəm, lağaracam, özümün işimdir. Hə,